Herkese salam. Bugün sizi aeroportdan salamlayırıq. Bize saat 5'te mama gələr. İnsan mamamdan Əlbəttə ki. Bir il görmədim mama. Anam mən maması oxuyublar. Anam mənim. Əslində təyyarənin eniş saatı saat 4 olsa da, biz də saat 4-ə qalmışdım, burada gözləyirdik. Amma Moskvadakı hava şəraiti ilə bağlı olaraq 6-nın yarısı gəlib çatdı. Artıq səhər açılırdı. Mamamızla görüşdük, sonra onu da götürüb gəldik evimizə. Evə çatanda artıq hava aydınlanmışdı. Qaynanam Moskvadan nələr gətirib onlara baxırıq. Səhərə yaxın evə çatmışıq. Qonaq otağında oturub hər kəsə çay, səhər yeməyi verdikdən sonra gəlirəm mətbəxdə tez bağlamaları açmağa. Qaynım sağ olsun, oradan bizim üçün çoxlu kalpasalar, sosiskalar alıb. Burada demək olar ki, bizim evimizə kalpasa, sosiska girmir, belə şeylər almırıq. Uşaqlar ümumiyyətlə demək olar ki, dadını bilmir və belə şeylər olanda bəbə olmaz deyirlər. Yəni bu keçmişdən olan bir şeydir ki, Moskvadan gələndə oranın kalpasası, şokoladı mütləq bura gəlməlidir və həqiqətən də dadında o qədər fərqi olur ki. Onlardan əlavə bol-bol abur-cuburlarımız da var. Onları da göstərəcəm. Səhər yemək üçün belə Gerkules yulaf falan da var idi. Sizə hər birini göstərirəm. Belə şokoladlı marmalatlar və sair də var. Hətta gördüm ki, abur-cuburumuz çoxdur. Bunun üçün bir shorts videosu da çəkmişəm. Çox maraqlı shortsdur. İndi vaxt tapan kimi onu da editləməliyəm. Qaynanamın səhhətində ciddi problemlər olduğuna görə artıq bura çox vaxt ayıra bilmirəm. Hətta ona görə ilk dəfədir ki, YouTube kanalımı açandan videom arasında bu qədər uzun bir vaxt olur. Normalda videoları tez-tez editləyib atırdım. İnşallah çalışacağam ki, yenə həmişə kimi aktiv olun və tez-tez videoları sizinlə paylaşım. Sizdən istəyim bu müddət ərzində mənə dəstək olmağınız. Hələ də abunə deyilsinizsə kanalıma abunə olub, like edib, yorum yazsanız və bildirişləri açsanız yeni videolardan da xəbərdar olmuş olarsınız. Bu qızı tanıyan var. Çox məşhur şokolad olsa da mən bunun dadını elə də çox bəyənmədim. Alyonka digəri daha dadlıydı və belə kinderlər var. Şokoladın üstündəki şəkildən də artıq yeni il abu havası gəlir. Bu arada siz yolkanızı qurmusunuz yoxsa hələ yox? İnanın məndən olsa noyabrın 1-dən yolkamı quraram. Yeni il bayramını çox sevirəm və hər il yolkamı bir temada, bir mövzu üzrə bəzəməyi çox sevirəm. Yəni eyni oyuncaqlar, eyni formada asmaq. Keçən il işıqlar və bantiklərlə eləmişdim. Bantikləri də özüm bir-bir hazırlamışdım və yolkamız da böyük idi. Bu bantik hazırlama müddətində çox vaxtım getmişdi, amma buna dəyərdi. Görünüşü çox gözəl idi. Bu il necə edəcəyimi fikirləşmişəm. İnşallah ki, alındıra bilərik. Çünki bu il tapdığım yolka dizaynı nağıllarda kimi hiss elətdirəcək. Bir də yeni il menüsü var, yeni il yeməkləri var ki, məsələn, sitayiçli salat başqa vaxtda hazırlanan heç o qədər dadlı olmur. Amma yeni ildə sanki yeməklərin dadı belə fərqli olur. Bilmirəm, ya mənə elə gəlir. Fikirlərinizi şərhlərdə yazarsınız bu barədə. Belə bir şeylər də hazırladım ki, yeyilsin və təbii ki, bunun da yanında sağlıqlı qidaya da önəm veririk. Qaynanam həm də yüksək şəkər xəstəsi olduğuna görə ona belə sağlıqlı qidalar verməyə daha çox üstünlük veririk. Çünki şəkəri normadan çox-çox yüksək olur. Mən də onun üçün bol tərəvəzli, bol yaşıllıqlı belə bir boşqab hazırladım ki, həm o yeyər, həm də ki, uşaqlar bəlkə atışdırar. Düşünürəm ki, ən vacibi sağlıqlı qidalanmadır, istər uşaq, istər böyük üçün. Amma bunu burada deyib keçirik mətbəxə. Mətbəximin qonağı Müşfiqdir. Görək nə bişirir. Nə bişirirsiniz Müşfiq bəy? Bugün menümüzdə farel balığıdır. Yeni bir üslubda, yeni bir tərzdə. Düşünürəm ki, əvvəlki tərzdən yaxşı olacaq. Amma çox dadlıdır, hiss edirəm. Farel balığı və onun yanında brokoli və üzərində limon suyu sıxılmış şəkildə belə. Bu hissəsini də göstərər. Amma yəni məni göstərməkdən əlavə qazanı da göstərir ki, görsünlər də yəni. Qazan nə gördü? Əli ilə çevirdi. Mən balığa çiğ halda qətiyyən əlimi vura bilməsəm də, amma o qədər çox sevirəm ki, xüsusilə də Müşfiqin hazırladığı balıqları. Balıqlar yuyulmuş təmiz şəkildə olsa da, Müşfiq yenidən hər birini tək-tək yuyur və daha sonra bütün ədviyyatlar zövqə görə duz, istiot, sarıkök, paprika, 2 diş sarımsaq, yəni bunu 3 diş də edə bilərsiniz. Baxır balığınızın ölçüsünə, miqdarına və zeytun yağı ilə belə hazırlayırıq. Bir qarışım hazırladı. Bununla balıqların hər birini tək-tək hər tərəfinə dəyəcək şəkildə hər tərəfinə tətbiq edir.
Bütün balıqları bir-bir bu formada etdikdən sonra üzərini streçlə bağlayıb soyuducuda 2-3 saat saxlayırıq. Daha sonra hər tərəfini una bulayıb qızğın yağ olan tavada başlayırıq hər iki üzünü qızartmağa. Mənə maraqlıdır. Sizin yoldaşlarınız mətbəxlə arası necədir? Ümumiyyətlə yemək bişirməyi bacarırlarmı? Biraz da belə çəkim. Həqiqətən də bu üsulla daha öncə eləməmişdi. Başqa bir üsulla idi. O çox super idi. Amma bu da gözəl görünür. Baxın, hazır versiyası belədir. Məncə çox gözəldir görünüş olaraq. Dadından isə xəbərdar deyiləm. Bunu hardan öyrənmisən? Bu mənə anadan gəlmə vericidir. Anadan gəlmə vericidir. Yəni bunu öyrənmək yox. Biz bunu hiss eləyərək bişiririk də, yəni. Burada bizim sevgimiz qatılır əsasən. Sevginiz varmı ki qatılsın? Var, az da olsa var. Nəysə, buradan da şükür edək ki, ən azından səmimi demir ki, hə, mən səni dünyalar qədər sevirəm. Deyir ki, hə, az da olsa qalıbdı. Nəysə, yeməyimiz də artıq hazırdır. Ən azından qəşəng yeməklər bişirə bilir deyib özümü təsəlli edirəm. Bu arada istifadə etdiyim nar şərabı da özümüz hazırlamışıq. Bundan sonraki vloqda inşallah istəyirəm ki, bu nar şərabı nə cür hazırlanır, onu da sizinlə paylaşım. Çünki çox asan üsulla hazırlanmasına baxmayaraq dadı çox gözəl alındı. Allah hər kəsin ruzisini bol eləsin. İnşallah siz də hazırlayın, dadına baxın. Bu üsulla etsəniz mənə də xəbər edin. Videomu izlədiyiniz üçün təşəkkürlər.